Zəngilan rayonu ərazisində Dövlət Sərhəd Xidmətinin yeni hərbi hissə kompleksi xidməti döyüş fəaliyyətinə başlayıb. Bununla əlaqədar təşkil olunan mərasimdə iştirak edən Dövlət Sərhəd Xidmətinin rəisi general-polkovnik Elçin Quliyev yeni hərbi hissənin xidməti döyüş fəaliyyətinə başlaması münasibəti ilə şəxsi heyəti təbrik edib. Açılış mərasimindən sonra hərbi hissədə qərargah, xidməti və inzibati otaqlar, zabit heyəti üçün yaşayış evləri, əskər yataxanası, yeməkxana, hamam-camaşırxana, ərzaq, əşya və silah anbarları, avtomobil parkına və digər yerlərə döyüş texnikası silah suruşatlara baxış keçirilib. Tədbir çərçivəsində Vətən müharibəsində şücaət və qəhrəmanlıq göstərərək Füzulinin, Cəbrayılın, Səngilanın, Qubadının, Xocavəndin, Suquqşanın və Şuşanın azad olunmasında fərqləndiklərinə görə Azərbaycan Respublikasının prezidenti, Silahlı qüvvələrin ali başkomandanı cənab İlham Əliyev tərəfindən təltif edilmiş hərbi qulluqçuların orden və medalları təqdim olunub.